Kim eğer koymuşsa kadem dünyaya bismillah ile. Kim eğer koymuşsa kadem dünyaya bismillah ile. Yetmedi niye? Yetməlidir cənnət məvaya bismillah ilə. Kafilanın kafilanın ay canad ay balım. Kafilanundan xuda xalq eyləmiş səyaləmi İbtidadan başlayıb Hər aya bismillah ilə Gər gedib tükyanda qovmi Yanma zikrindən Nuh gəmisindən çıxıb səhraya Bismillah ilə Vadəyi vəhdətdə Vadəyi vəhdətdə söyləyir ki Mənəm Rəbbin sənin Kəlmələr təlim edər Musaya bismillah ilə Müstəfanın ümmətiyə Bir gəmin vardı məni Batmaram girsəm əgər dəryaya bismillah ilə Qoy desin vay cəhənnə Ateşinden dənbədən Çünnə qorxum girmişəm Qovqaya bismillah ilə Fərmanım Sərraf olub Sən şeyinə etsən nəzər Vermişəm zinət özüm Misraya bismillah ilə